Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Diamond Medical Parkı Qurban Bayramına özel endirim kampaniyası təqdim edir. Pasiyent qəbul ödənişsiz bütün laborator müayinələrə 50% endirim. Laboratoriya, qanın ümumi analizi, qanın biokimyəvi analizi, qanın immunosay analizi, koagulogramma, PCR, genetika, bakteriologiya, kök hüceyrə. USM endokrinologiya EKG Holter EKG EHA, KG.